Show biznesimizin bugünkü vəziyyətini nəzərə alırıq və vizuallaşdıraq. Mətbəxə baxım ona görə belə fikirləşirəm. Show biznesimizi bugünkü vəziyyətdə hansı yeməyin adı ilə çağırmaq olar? Show biznesimizi bugün əcəb sandalı deyə bilərik. Çünki o həmşə elə olub da. Qarışıqdır. Yo, həm biraz, nə bilim, hə? Sac ola bilər, hə, biraz eyni şeydir. Yəni, qarışıqdır axı show biznes. Show biznes deyəndə əslində o da jurnalistlərdən və aparıcılardan asılı da. Müəyyən bir kateqoriyanı özünə seçib, daha yaxşı, samballı işlər təqdim edən müğənniləri, aktyorları, aktrisaları, efirinə dəvət edən adamlar var və yaxud da onlardan müsahibə edən jurnalistlər var, saytlarda işləyənlər və s. və ilaxır. Bir də var, sırf bu bayağı mahnılar təbliğ edən sənətçiləri. Daha doğrusu ifaçıları, mən hətta onlar haqqında xəbər yazmaq məcburiyyətində olanda belə onlara ifaçı yazıram, sənətçi yazmıram. Çünki onlar sənətçi hesab eləmək çətin məsələdir. Yəni, bir də onları təbliğ eləyənlər var. Ona görə vəziyyət çox qarışıqdır. Deməli belə, bundan sonra saytlarda, sənin materiallarında kimin adının qarşısında ifaçı sözünü görsəm, mən dərhal başa düşəcəyim ki, bu bir kod sözüdür və sən həmin şəxsi... Bəli, əlim gəlmir onlara, yəni sənətçi yazmağa. Yəni, mən Alim Qasımovu da sənətçi yazım, ona da sənətçi yazım. Düzgün deyil. İfaçı, vəssalam. Bəli. Çoxdur elə ifaçılar. Çoxdur, əlbəttə çoxdur. Oxuyacam, yenə də oxuyacam. Mən bu yenilik oldu, mənə üçün çox maraqlı. Hər dəfə oxuyub çalışacağım tapmağa görə bir-bir siyahı. Onları eşidən, o musiqilərlə yaşayan insanlar var ki, restoranlarda məsəl ki, oturmuşsan, adi yemək yiyirsən, bu moment şov başlayır və belə insan gəlir ki, sən onu tanımırsan. Musiqisi də çox zəifdir. Dururlar oynamağa, insanın dodağına baxıram, oynaya-oynaya oxuyur o mahnını. O mahnının sözlərini də bilir bu insan. Yəni, bu çox belə, nə deyim, deyə hamını gələn... Və həmin məqamda o yediyiniz yemək də ki, nuş olmur. İstifadə edir. O da var.